Göyərçin beynində təəccüblü kəşf. Houstonlu Baylor Universiteti tibb fakültəsindən iki elm adamı göyərçinlərin beynində dünyadakı maqnit sahələrini qavrayan neyronlar olduğunu kəşf edib. Quşların dünyadakı maqnit sahələrini yerinə qavradıqları 1960-cı ildən etibarən məlumdur. Magnet reception adlandırılan bu xüsusiyyətin necə işlədiyi isə hələ açıqlanmamışdır. Discovery jurnalında dərc edilən xəbərə görə, ABŞ-dakı Baylor Universiteti tibb fakültəsində Lee Ging Wu və David Dickman adlı elm adamları göyərçinlər üzərində apardıqları tədqiqat nəticəsində bu heyvanların beyinlərində yer üzündəki maqnit sahələrini şifrələyən 53 neyron olduğunu kəşf ediblər. Maqnetik qavrama mənasını verən maqnit reception mexanizminin araşdırılması üçün mühüm addım hesab edilən elmi fəaliyyət nəticəsində beynin hansı hissələrinin bu mexanizmin işləməsində rol oynadığı üzə çıxarılır. Ancaq Wu və Dickman əldə etdikləri məlumatların maqnit reception tapmacasının cavabını tapmağa kifayət etmədiyini, hətta vəziyyəti daha da mürəkkəbləşdirdiyini bildiriblər. İndiyə qədər quşların maqnit sahələrini qavramasını təmin edən detektorların gözlərində və dimdiklərində olduğu güman edilirdi. Ancaq son tədqiqat sözü gedən neyronlarla bu iki üzv arasında heç bir əlaqə olmadığını göstərir.